Tərtər rayonunda yaşayan icra başçısı Müstəqim Məmmədovun qanunsuz əməllərini sərt tənqid və ifşa edən blogger gənc fəal Ziya Məmmədov yaxın günlərdə həbs edilib. Ziya Məmmədov Cinayət Məcəlləsinin 234.1-ci, yəni satış məqsədi olmadan qanunsuz olaraq narkotik vasitələri və ya psixotrop maddələri şəxsi istehlak miqdarından artıq miqdarda əldə etmə və ya saxlama maddəsi ilə təqsirləndirilib və Bərdə rayon məhkəməsinin qərarı ilə 1 il 6 ay müddətində azadlıqdan məhrum edilmə cəzası alıb. Ziyanın dostları bildirir ki, bu həbs sifarişli həbsdir. Sifarişçi isə birbaşa Tərtər rayon icra hakimi Müstəqim Məmmədovdur. Onlar həmçinin qeyd edir ki, Ziya Məmmədov şəhid övladıdır və 44 günlük vətən müharibəsində yardım kampaniyalarında ərzaq çatdırılmasına yaxından iştirak edib. Həyat yoldaşı isə 3 övladı ilə birlikdə həyat şərtlərinin çox ağır olduğunu və get-gedə ağırlaşdığını bildirir. Təfərrüatlar video reportajda. 44 günlük vətən müharibəsində, yəni mən Ziya müharibədə, yəni biz müharibədə kömək verirdik. Həmin vaxtda Ziya da kömək eləyirdi. Ziyanı orada yani etdiyi cəsarətlər, yani mən gözümün şahidi olmuşam. Vainlər üçün nələr eləyib, şəhidlərin yararlarının çıxarılmasında hələ çox əməyi var. Vainləri təminatla təmin eləməkdə çox əməyi var o insanın. Yani sonra müharibə vaxtı eşitdim ki, ziyanı tutublar. Ondan sonra bir iki gün keçdi, bıraxdılar. Sonradan eşitdi ki, yani məhkəməsi gedir. Məhkəməsi gedə-gedə də tutuldu. Əslində Ziya tutulmamalıdır. Çünki ona görə tərtərdə olan haqsızlıqlara qarşı Ziya bir gənc kimi, fəal iştirakçı kimi iştirak edirdi. Yəni, gənclər üçün də nümunə idi. Bugünkü gün onun tutulmağı, bəli, bizim üçün çox ağırdır. Yəni, dəhşət dərəcədə biz belə psixi təsir edir bizə onun tutulmağa. Çünki müharibədə boyda əziyyət çəkmiş bir insan, vətən uğrunda əziyyət olmuş oğlan tutulmağı heç yaxşı deyildi. Demboldu onun atası şəhiddir, vətən ordeni ilə dətif olunub. Biz indi istəyərdik ki, ziyanı azadlığa bıraxsınlar. Bu haqsızlıqlara göz yummadığına görə Tərtər rayon icra hakimiyyəti onunla qərəzli şəkildə ona müharibə vaxtı şəratdılar. Bugünkü günün də onun həbsi, yəni Tərtər rayon icra hakimiyyəti, Müstəqim Məmmədoğludur. Yəni mən yoxu, bütün Tərtərdəki nə qədər qeyrətli olanlar var, onu hamısı bilir ki, Tərtər rayon icra hakimiyyətidir bu iş. Yəni biz də buradan Prezidentimizdən, Ali Baş Komandanından və güc strukturlarından xahiş edirik. Köməkdarlıq eləsinlər, Ziya azadlığa çıxsın. Yəni bugünkü günü bizim kimi gənclərə bu psixi təsir eləyir. Ona görə ki, vətən uğrunda əziyyət çəkən oğlanı tuturlarsa, o boyda əziyyətinin qarşılığında, haqsızlığı göz yummayan oğlan tutulursa, bizim də qəlbimiz qırılır ki, bu qədər əziyyət çəkən oğlan tutulursa, biz də əziyyət çəksə, biz də tutacaqlar. Mən Ziyanı vətənpərvər, qeyrətli bir oğlan kimi tanıyırdım. Ziyanın tutulmasında mən sifariş kimi bilirəm. Çünki yəni o bu 44 günlük müharibədə, o cümlədən də aprel döyüşlərində yəni vətənpərvərliyini və həqiqətən Mehracın oğlu olduğunu yəni sübut edib. Onun atası 92-93-cü illərdə yəni qəhrəmancasına şəhid olub və Azərbaycan bayrağı ordenindən təltif olunub ölümündən sonra. Yəni, mən onun ancaq belə deyək də danışa bilərəm ki, onun şücayətlərindən, hansı ki, yəni o özü həmi xalqımızın gətirdiyi o ərzaqları daşıyırdı əskərlərimizə, həm də özü gedib orada mərmilərin doldurulmasında, mərmilərin daşınmasında, yəni əskərlərimizə kömək edirdi. O cümlədən şəhidlərin mülkü maşından daşınmasında, yaralıların mülkü maşından daşınmasında, yəni o adam demək olar ki, 44 günü gecə gündüzü dayanmadan hərəkətini eləyib. Bugünkü günü də yəni mən bilirəm ki, Ziyanın tutulmasında Tərtər rayonun icra başçısı Müstəqim Məmmədovun yəni sifarişinlə tutulub. Ona görə ki, Tərtər rayonunda nə qədər ki özbaşınalıq var idi, yəni məmurların tək Müstəqim Məmmədovun yox, nə qədər ki məmurlar özbaşınalıq edirdi, yəni onların elədiyi əməlləri çəkib ifşa edirdi. Və ölkə başçımıza siqnallar ötürürdü ki, yəni bu məmurların özbaşınalığının qarşısını alsın. O cümlədən də burada Tərtərdə yəni fəallığına görə onu gənclər nümunə götürürdü. Yəni xalqın, millətin, torpağın qeyrətini çəkmək üçün hamısı birləşmişdi. Yəni torpağımız üçün, ölkə başçısının apardığı siyasəti dəstəkləmək üçün yəni həmişə əllərindən gələni eləyirdilər. İndi bugünkü gün əlbəttə ki, onun tutulması demək olar ki, cavanların ruh düşkünlüyünə gətirib çıxardı. Mən də onun dostu olaraq ölkə başçısından, yəni Azərbaycanın prezidentindən, vitsa prezidentindən, baş prokurorundan xahiş edirəm ki, yəni Ziyanın yəni sifarişlə tutulmasını və ona qarşı olunan o haqsızlığın qarşısı alınsın.
tez bir zamanda azadlığa bıraksınlar. Yani onun hapsini böyle değerlendiririm. Yani prezidentin emri necə çıkmıştı hapisten birinci defa. Onun prezidentin emrine karşı kimi bir şey. Yani bu ziyaya inanmırdı bunu hapis eləyərlər. Məhkəmiye hatta ikimiz gitmişti, başka hiç kim gitmemişti. Məni məhkəmə zalından hatta evvel ikimiz oturduk zalda, bizden başkasını da məhkəməsi gedirdi. Orada çok adam var idi. Mənim kimliyimi biləndən sonraki ziyan yoldaşıya mən zaldan çıxardılar. Hiç 5 dəqiqə çəkməmişdi, yani bizi, məni çağırdılar, mən getdim ki, ziyanı tutublar. Ondan sonra apardılar gənciyə. Yani mən, biz inanmırdıq ki, bir şəhid evladına bu qədər haqsızlıq olsun, bu qədər, ne cür deyim, bilmirəm, nə adlandırım bunu, bilmirəm. Şərdir, böhtandır, hamı da bilir ki, şər olduğunu. Yani Ziya 44 gün ərzində əziyyət çəkib. Ziya aprel döyüşlərində də Ziya hətta medal belə verilibdir. Çox çətindir vəziyyətim. 3 az yaşlı evladım var. İşləmirəm özüm heç bir yerdə. Bir gəlir gətirən Ziya idi, Ziya da yoxdur. 3 oğlum var. Biri 9 yaşında, biri 4 yaşında, biri 1 yaşında. Yani tək qalmışam, ziyanın yanına getməkdir, evlatlarıma baxmaq. Uşaq hər gün atasını soruşur. Yani mən cavab tapıb verə bilmirəm ki, şu mənim uşaqların atası hanı. Bilmirəm, qalmışıq belə çıxılmaz bir vəziyyətdə. Hazırda hüquqi prosedura necədir, apellyasiya məhkəməsində? Vermişik, bəli, biz sabah olmasa da üzümüzə gələn həftə cavab gələcək, gözləyirik indi. Yani biz inanmırdıq, heç ziya özü də inanmırdı ki, ziyanı yani tutarlar. Biz çox arxeyin idik. Dövlət başçımızın, çünki Cənab Prezidentin əmri ilə çıxmışdı Ziya azadlığa, onun əmrinə qarşı kimidir bu, yəni şəhid evladına belə bir əziyyət zülüm. Ziyanın atasına torpağı tökülən qanda Ziya əhd eləmişdi ki, gedəcəm Ağdama, hətta 10 gün onlar da azad olunmuşdu Ağdam, ziyanı tutdular birinci dəfə. Nə bilim, belə bir çətin vəziyyətdə qalmışıq, xahiş edirəm biz Prezidentimizdən, birinci vitse prezidentimiz Mehriban xanımla anadır, məni başa düşsün. Düzdür, özümü müqayisə eləmirəm Mehriban xanımla. Yəni, ən azından məni başa düşsünlər. 3 az yaşlı uşaqla qalmışam tək. Çatdıra bilmirəm. Bizim çörəyimiz torpaqdan, sahədən çıxırdı. Ziya da yoxdur. Mən tək qadın, uşaq, mən gedim yer belliyim, yer əkim. Bilmirəm, qalmışam çıxılmaz vəziyyətdə. Xahiş edirəm, kömək eləsinlər. Məktub yazmışam, bəli. Prezident aparatı məktub yazmışam. Eliziya tutulandan 1-2-3 gün sonra yazmışam. Cavabı gəlib? Yox, cavabı gəlib. Blogerdir, Ziya deputatlığa namizəddir. Bu qoyulan, bu nə cür deyim, bu şər boğdan heç Ziya yaraşmır. Ziya bayraq, Türk Azərbaycan bayrağı yendiriləndə Ziya hətta qanına, canından belə keçdi. Amma bayraqların yenməsinə qarşı gəldi. Tərtərin özündə də dəfələrlə bayraq yenir, Ziya qoymurdu bayraqları yensin. Ziya belə bir olub, belə bir nə deyim, şəhid evladı olub. Mehrac Mahmudovun tək evladıdır. Qardaşı yox, atası yox. Anası xərçəngdən rəhmətə gedib, hal-hazırda bacısı da xərçəngdir, əziyyət çəkir, ağırdır vəziyyəti. Yəni ziyan heç kimi yoxdur. Allah bilsin, özləri bilsin. Mən bir şey demirəm ona. Yəqin ki var əli, bilmirəm. Yəni bu qədər haqsızlıqları Ziya çəkib işıqlandırırdı. Nə oldu elə ondan sonra oldu? Bilmirəm. Allah bilsin onlarla. Çünki mən hər gün o uşaqların üzünə baxa bilmirəm. Uşaq məndən hər gün atasını soruşur. Cavab verə bilmirəm. Heç kim maraqlanmayıb. Heç istəmirəm də maraqlansınlar. Ziya ilə maraqlandılar. Nə oldu ki? Heç kim maraqlanmayıb. Xeyir bizlə. Əlavə olaraq yenə prezidentimizə müraciət edirəm. Birinci vitse prezidentimizə, Mehriban xanıma xahiş edirəm. Ana olaraq səsimi eşitsinlər. Mənim kömək eləsinlər bu səfərdə, mən uşaqlarımın, mən cavab verə bilmirəm o uşaqlara. 3 əsgər böyüyür evdə, atasız. Bunlar gələcəyin əsgəridir, bunlar nətər olsun bunların axırı. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.